Şirvan şəhər polis şöbəsinin əməkdaşları keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 182.2.1 və 182.2.3 maddələri ilə axtarışda olan şəhər sakini əvvəllər məhkum olunmuş Mahir Məlikov saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan Şirvan TV-yə verilən məlumata görə saxlanılan zaman həmin şəxsdən narkotik vasitəsi olan heroin də aşkar edilərək götürülüb. Bundan əlavə keçirilən digər bir əməliyyat tədbiri nəticəsində isə Mahir Məlikovun qardaşı Zahir Məlikov da narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilindiyi üçün saxlanılıb. Bu zaman onun üzərinə istehlak miqdarından artıq narkotik vasitə olan heroin götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsində cinayət işi açılıb. Saxlanılan hər iki şəxs barəsində həbs qəti imkanı tədbiri seçilib. Araşdırmalar davam etdirilir. İbrahim Vəzirov, Şirvan TV.